Min daş başına dəyməsə, qənna diye bir dənə pay verməzsən. O qaranlığı işığı yaradan mənə püstə adı qoyubdur. Mən Gönçə kimi ağzımı açıram, hər məni istəyənə dənəmi təhvil verirəm. Bu sözləri hülü, şaftalı gibi, şapalı çimdi çilingin etçut. Al balı lənçir zor qozlumu, gilələr eçidi bər biri başqacır. Efsane ile hepinin üstünlüğünü sübuta çalıştı. Hoş sifətli kişi nəzər salanda gördü ki bağda böyük bir qovğa var. O gəlmişdi bu bağı seyre, ləzzət və rahatlıq irostu. Çəkini dəyişib geri döndü, eve getmək istərkən yolu bostandan düşdü. Bostanı da belə ixtişaşda gördükdən az qaldı bütün dünyadan əl çəksin. Çünkü fiyar Allah'a şükür ederek deyirdi mən dünyada ən hazik həkim yarandı. Məni yeyən xəstənin ərarəti keçən ödük dərfim üçün bu bet kifayətdir. Və mən qızdırmanın dərmanıyam, bütün ağrılara şəfa verirəm. Gərməkçi yardan bu sözü eşitcək dedi: ey cəfakkar, bu tərif sənə heç yaraşmı? Səndə ləzzət deyilən şey yoxdur, datın camın şətinin dadına bənzəmir. Sən nezinə çıxdığın sifətlər təkcə mənə aiddir. Xəstələrə şəfa, ürəklərə səfa verən mənəm. Hər körəklə mən uzlaşıram, hər cür məzac ilə müvafiqəm. Əlmək daha yüz əfsanə deyib susanda qarpis cuşa gəlib dəriyə kimi təlatüm etdi. Nər çəkib bedi bu xasiyyətlərimə gəl məndə yoxdur. Mən sinələrə zərtivi verirəm, mən gözlərə cila verirəm. Səfraya qızdırmaya davam ərəm, baş ağrısını dərha aparıram. Dadım ləzzəttirim günal qırmızı, suyum isə kövsər suyu kimidir. Xəstələri mən sağaldıram, bütün naxoşluqları aparan mənəm. Mən qarpız hələ də özünü təriflərkən qovun tap gətirməyib çıxırdı. Çünki o qarpızı özünə vəzir etmişdi, gəlməyə də vəkili vəzifəsi tapşırmışdı. İxtiyar o özünə qapıcı qoymuşdu. Şamamanı qarşısında qulluqçu təyinişdi. Tez bostançıya əmr edib onların hamısına cəza ver bir-bir. Və bərgə xiyarın dərisini soydu və əlindən bütün ixtiyarını aldı. Gəlməyə bir neçə yara vurdu, cismini parça-parça eləm verdi. Qərpisidir başdan akalatdırdı, şamamanı da bir kənara atdırdı. Və dedi mənəm bu bostanda sizin padşah, siz mənim pənahım altındasınız. Şahların məclisində başda mən uzururam, bütün meyvələrin sərkərdəsi mənəm. Hər kəs məni yiyib vəfat etsə o şəhid hesab olunar. Replim də müşkətrinə bənzər, bəl kamanıramdan tıxlı şətrim var. Xülasə bostanda qovun özünü o qədər təriflədi ki hirsindən, hikkəsindən bağı çatlanır. Rəcəm veriyən canımı xoş sifətli kişi bostana da tamaşa etmək istəmədi. Başa düşdü ki bu dünyada dilxoşluq yoxdur, ona görə dünyanın ləzzətindən əl çəkdi. Yəqin etdi ki bu dünya işi nizamsızdır, heç kimsəyə etibar yoxdur. Birisi tak sahibi, o birisi ona bahçarlar. Allah Leyli'ye gül rəngli yanaq bəxş edib ki Qeysonu görəndə məcnun olsun. Yusibən verir, gözəllik verin ki Züleyxi bəndə mübtəla olsun. Əzraya elə bir hüsnü və cahət verib ki Vamigi ona əsir etsin. Bu köhnə evin vəfası yoxdur, onun dərdi qəmi cəfası çox.